Bağışlayan və mehriban Allahın adı ilə. Bəhlul Danəndənin hekayələri. Əmanət və xəyanət. Keçmiş zamanlarda Bağdat şəhərində çoxlu insanlar yaşayırdı. Şəhər əhalisi qazanc əldə eləmək üçün hər gün səhər tezdən öz iş yerlərinə tələsirdilər. Bu şəhərdə çox sadə, qoca bir kişi yaşayırdı. O, illər ərzində zəhmətlə qazandığı pullarını yığaraq, şəhərin ən etibarlı tacirlərindən biri olan ətir satan bir kişiyə əmanət olaraq vermişdi. Bəh-bəh, ətirə bir bax, gör necə gözəliyi var. Bu şəhərdə mənim kimi ikinci zövqlü bir ətir satan yoxdur. Salam olsun bu şəhərin ən etibarlı əmanətdarına. Bu hardan gəlib çıxdı? Mən sadəcə bir ətir satanam. Deyəsən, məni xatırlaya bilmədiniz. Yox, mən sizi tanımıram. Əgər işiniz yoxdursa, mənim vaxtımı almayın. Deyəsən, o məni xatırlaya bilmədi. Amma çox uzun müddət deyil, axı o məni görmür. Özüm onu təqdim eləsəm, yaxşı olar. Əgər xatırlayırsınızsa, bir müddət əvvəl mən öz pul sikkələrimi sizə əmanət vermişdim. Deyəsən, siz səhv gəlmişsiniz, cənab. Mən burada sadəcə ətir satanam. Mən burada cəmaatın əmanətini qəbul eləmirəm, bildiniz? Qoca kişi səhv eləmirdi. O, öz pul sikkələrini əmanət olaraq bu kişiyə vermişdi. Necə yəni məni tanıya bilmirsən? Mən bir kisəl pul sikkəmi sənə əmanət vermişəm. Mənim pullarımı geri qaytar. Mən heç vaxt səndən pul sikkəsi almamışam ki, onu da qaytarım. Tez ol, mənim mağazamdan çıx get. Onların arasında belə bir münaqişə yaranandan sonra, qoca kişi kədərli bir halda dükandan çıxıb, öz haqqını tələb eləmək üçün qaziyə müraciət eləmək qərarına gəldi. Kişi danış görüm, nəyə görə mənim yanıma gəlmisən? Cənab qazi, mənə kömək eləyin. Öz pul sikkələrimi ətir satan bir kişiyə əmanət vermişdim. Amma indi o mənim pullarımı qaytarmaq istəmir. Gözlə qoy, biraz fikirləşim. Sözlərini sübut eləmək üçün sənin hər hansı bir dəlil və yaxud şahidin var? Xeyr, cənab qazi, mənim heç bir şahidim yoxdur. Bax, ayaqsaqqal, sən şahid gətirməyəcəm, mən sənə kömək eləyə bilməyəcəm. Buna görə də sizin müraciətinizə xitam verilməsini elan edirəm. Ey böyük qazi, Allahdan sonra mənim ən böyük ümidim sizsiz. Xahiş edirəm, mənim haqqımı o zalimdən geri alın. Dəlil və şahid olmayınca sənə heç cür kömək eləyə bilmərəm. Yaxşı, budur ki, sən də bundan artıq mənim vaxtımı almayasan, çıxıb gedib öz işinlə məşğul olasan. Çıx ged, ay kişi. Ey dahdi bidad, mən bədbəxt oldum. Çarəsiz qalmış qoca kişinin öz sikkələrini ala bilməsi üçün artıq heç bir ümidi qalmamışdı. O evə qayıdıb, başına gələn bu hadisə ilə barışmaq qərarına gəldi. Lakin bu şəhərdə çox mehriban və zarafatçıl bir kişi yaşayırdı. Şəhərdə hamı onu tanıyır və çox istəyirdi. Hamı onu Bəhlul deyə çağırırdı. Amma Bəhlulun bir müşkülü var idi. Bəhlulun müşkülü o idi ki, hamı onu dəli hesab edirdi. Siz balaca qarın qulların əlindən mən nəyiniyim? Deyəsən düz hərəkət eləmədim. Amma bu quşlara qarşı bir tədbir fikirləşməliyəm. Ay Bəhlul, cəmaatın yolunu kəsmirsən. Görəsən, mən nəyini... Sakit ol, ay kişi, məyər görmürsən, Bəhlul fikirləşməklə məşğuldu. Sakit ol da. Ay Bəhlul, yenə niyə bu cəmaatın yolunu kəsmirsən? Aha, bu işin də çarəsini tapdım. Bir neçə qorxulu müqəbbə cəldib, buğda kisələrinin üstünə qoyacam. Quşlar da onların qorxusundan buğdaları yiyə bilməyəcəklər. Bəli, düz tapmışam. Belə eləmək lazımdır. Bəli. Bu belə, bu da belə. Özüdür ki, var. Elə bu mənə lazım idi. Quşlar bu qorxulu müqəvvanı görüb buğdalardan uzaqlaşacaqlar. Bu qoca kişi niyə belə kədərli görsənir? Ay Allah, artıq mənim pulum qalmayıb. Bəs mən bu şəhərdə necə yaşayacağım? Salam olsun sənə, yax saqqal. Öz şəhərinə, öz evinə xoş gəlmisən. Eşitdim ki, səfərdən təzə qayıtmasan, səndən evin kirayə pulunu almağa gəlmişəm. Düzdür, səfərdən təzə qayıtmışam.
Amma çox təəssüf ki, artıq mənim bütün pullarım əlimdən çıxıb. Mən evimin kirayə pulunu istəyirəm, elə indi mənim pulumu verməlisən, tez ol, pulumu ver. Ay qardaş, mən bütün pullarımı ətir satan kişiyə əmanət vermişdim. Amma indi o bunu boynuna almır, pullarımı qaytarmaq istəyir. Bu sözlər məni maraqlandırmır. Evin kirayə pulunu verməlisən, tez ol, mənim pulumu ver. Tez ol. Axı, indi mənim pulum yoxdur. Xahiş edirəm, mənə bir neçə gün möhlət ver. Həmişə evin kirayə pulunu vaxtında mənə verdiyinə görə, bu dəfə sadəcə sənə bir gün möhlət verirəm. Sabah pulumu verməlisən, əks halda evimi boşaltmalısan. Ay, ağsaqqal, çox narahat görsənirsən. Nəsə baş verib? Soruşma, Bəhlul. Başıma elə bir müsibət gəlib ki, Allah heç kimə belə bir müsibət göstərməsin. Danış görək, başına nə iş gəlib belə? Neçə illərdir ki, zəhmətlə işləyib qazandığım pul sikkələrimi yığıb saxlayırdım. Bir gün səfərə getmək qərarına gəldim. Buna görə də sikkələrimi ətir satan kişiyə əmanət verdim. Səfərdən qaydanda isə pul sikkələrimi ondan geri alıb, o pul ilə yaşamaq istəyirdim. Arxan idim ki, səfərdən qaydandan sonra bu şəhərdə yaşamaq üçün mənim pulum olacaq. Amma indi ətir satan kişi deyir ki, məni tanımır, pullarımı da ona əmanət verməmişəm. Deməli belə, bu haqda düşünməliyəm. Aha, tapdım. Bu işin çarəsini tapdım. Qulaq as, mən indi ətir satan kişinin mağazasına gedəcəm. Ondan söhbət eləməyə başlayacağım. Bir müddətdən sonra sən gəlib ondan pul sikkələrini tələb edəyərsən. Mən elə bir tədbir görmüşəm ki, o mütləq pullarını qaytaracaq. Salam olsun bu şəhərin ən etibarlı əmanətdarına. Niyə məni yuxudan oyatdın, hə? Bilmirəm, öz sirrimi sənə açım, yoxsa yox. Ancaq bu sirrimi sənə açmalıyam, çünki bu şəhərdə səndən etibarlı əmanətdar bir insan tanımıram. Mənə nə demək istəyirsən, hə? Məni dəli eləyəcəksən, danış görüm. Yaxşı, sirrimi açıb sizə deyəcəm, ancaq bu şərtlə ki, sizə verəcəyim əmanətləri çox yaxşı qoruyub saxlayacağınıza dair mənə söz verməlisiniz. Çünki mən sizdən başqa adam tanımıram. Nədən danışırsan, ay dəli? Məyər sən xəzinə tapmısan, hə? Özün bilirsən, mənim çox köhnə bir evim var. Bugün evimin həyətində quyu qazırdım. Birdən əlimdəki külüng dolu bir qızıl küpünə dəydi. Necə? Bəh-bəh, külüng nəyə dəydi? Qızıl sikkələri ilə dolu bir küpə dəydi. Onda niyə qızıl sikkələrini bura gətirmədin? Gətirərdin onları, burada sənin üçün saxlayardım. Özün bilirsən, mən çox etibarlı əmanətdaram. Salam olsun sənə, ey əmanətdar insan. Öz pullarımı sizdən geri almağa gəlmişəm. Bu axmaq qoca yenə də gəldi. İndi yenə də aləmi bir-birinə qatacaq. Özümü başqalarının yanında etibarlı əmanətdar bir insan kimi göstərmək üçün onun pullarını qaytarmalıyam. Harada qalmışdın, ayaq saqqal? Niyə gəlib öz əmanətlərini geri almırdın? Bilirsən ki, əmanətdarlıq çox ağır bir işdir, məsuliyyətli bir işdir. Yaxın gəl, sənin əmanətlərini geri qaytaracam. Buyur, bunlar da sənin əmanətlərin. Ay Allah, sənə çox şükür, sənə çox şükür. Sənə çox minnətdaram, ey Bəhlul danəndə minnətdaram. Xudafiz. Yaxşı, Bəhlul, indi biz nə vaxt gedib tapdığın qızıl sikkələri gətirə bilərik? İndi mən çıxıb getsəm yaxşı olar. Çünki artıq mənim burada səndən heç bir işim yoxdur. Nə? Sən hara gedirsən, Bəhlul? Gedib tapdığım xəzinəni gətirmək istəyirəm. Tək gətirəcəksən? Bəli, tək gətirəcəm. Bəhlul gedib ətir satan kişiyə elə bir xəzinə gətirmək istəyirdi ki, bir də başqalarının puluna və malına təmas almasın. Ətir satan kişi isə səhvini başa düşüb peşman oldu. Və qərara gəldi ki, bundan sonra heç vaxt başqalarına kələk gəlməsin.